Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. 2 mərtəbə, 4 otaq, tam təmirli həyət evləri çəkib sizə təqdim edirik. Deməli, Xırdalan hündür və quru bir ərazisində. Gördüyünüz kimi bir neçə dənə evimiz var. Deməli, nümunə olaraq bir dənəsini sizə çəkib təqdim edəcəm. Və qeyd edim ki, bu evlərdə kredit də mövcuddur. Yəni, tam olmasa da minimum bir 20 min manat çatışmasa, yerdə qalan 20 min manatı kreditə bölmək olar. Belə balaca bir xudmani həyəti var. 2 mərtəbə, 4 otaq. Xırdalanda hündür bir ərazidə yerləşir. Qiymətlər 70 min manatdır. 70 min manatdır. Yəni real alıcıya qiymətdə endirim olacaq. Xırdalan şəhərində A parkın arxasında 596 nömrəli avtobusun dayanacağına yaxındır. İri bir qonaq otağıdır. Qonaq otağının baş tərəfində mətbəx nəzərə alınıb. Baxın, 70 min manat nağd qiymətidir. Əgər çatışmayan 20 min manat olarsa, bunu qısa bir müddətə kreditə bölmək olar. Birinci mərtəbəni gördünüz. Burada da sanitar qovşağımızdır. Nağd və kreditlə satılır demək olar ki. Qalxırıq ikinci mərtəbəyə. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə belə qəşəng səliqəli geniş holumuz var. Bax, burada mebel yığa bilərsiniz. Yəni mebel üçün nəzərə alınıb. İkinci mərtəbədə 3 dənə iri yataq otağıdır. Bu bizim bir yataq otağımız. Fikir verirsiniz, bütün pəncərələrin qarşısı açıqdır. İkinci yataq otağı. Gəl buradan beləcək. Bunun bu tərəfi də var. İkinci yataq otağı. Və bu da üçüncü yataq otağı. Bu evlərdə sənəd qiymətləndirmə MMC sənədidir. Su, qaz, işıq alıcının adına keçirilir. Deməli, real alıcı endirimi olunacaq. Tam təmirli, hazır, qəşəng səliqəli evlərdir. Evlərlə bağlı əlavə nəsə sual olarsa aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.